Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər, əziz dostlar, sevimli həmvətənlər. Bugün Ulu Öndər Heydər Əliyev siyasi kursunun uğurlu davamçısı, Prezidentimiz Ali Baş Komandanın rəhbərliyi altında rəşadətli Azərbaycan ordusunun düşmən üzərində qələbəsi başımızı uca etdi. 2020-ci ili tarixə qalib Azərbaycan simvolu kimi həkk etdi. Biz hər zaman Heydər Əliyev hakimiyyətini dəstəklədik. Bugün də İlham Əliyev hakimiyyətini dəstəkləyirik. Heydər Əliyev siyasi kursunu və qalib sərkərdə İlham Əliyevin siyasətini təbliğ edirik. Bu yolda bizə nəinki müxalif qüvvələrdən, hətta hakimiyyət daxilində salahiyyətlilər tərəfindən maniyələr yaradılsa da, bizi bu haqq yolumuzdan heç kim döndürə bilmədi və döndürə bilməyəcək də. Biz bir əqidənin sahibiyik və İlham Əliyev siyasətini dəstəkləyirik. Bugün dünya Azərbaycanla hesablaşır. Ey sən vətənlər, Azərbaycan artıq qalib ölkədir. Biz bu qalibiyyətə görə başda Ulu Öndərin davamçısı Ali Baş Komandanımız olmaqla Azərbaycanın rəşadətli ordusuna, zabit və əskərlərimizə, qazilərimizə və şəhidlərimizə borcluyuq. Ümummilli lider Heydər Əliyev hər zaman qəlbimizdə yaşayacaq. Bizim Ulu Öndərimizə bir vəfa borcumuz var. Allah sizə rəhmət eləsin Ulu Öndər. Ruhunuz şad olsun, davamçın, xalqın sevimlisi olan qalib sərkərdəmiz vəsiyyətinizi layiqincə yerinə yetirdi. Artıq Qarabağ münaqişəsi deyilən bir anlayış yoxdur. Ruhunuz qarşısında baş əyirik. Qalib Azərbaycanın ürəyimizdə daim yaşayan unudulmaz ümummilli lideri. Biz prezidentimizlə fəxr edirik. Allah prezidentimiz başda olmaqla bütün Azərbaycan xalqını qorusun. Yaşasın Azərbaycan!